Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Nahardan əvvəl proqramında sizlərin hər birinizi böyük məmnuniyyətlə salamlayırıq. Çox, belə deyək, studiyamızda pozitiv, gözəl bir ab-hava var. Ümid edirəm ki, siz ekran otayında bizi izləməyinizə baxmayaraq, bu ab-havadan sizlərə də pay vermiş olacaq. Odur ki, bizi mütləq izləyin və hörmətli tamaşaçılar, bugün bizim yanımızda çox gözəl əl qabiliyyəti olan, dünən də anons elədim ki, sabah bizimlə bərabər olacaq Arzu xanım, Kafe Park restoranın baş aşbazı Arzu xanım bizimlə bərabərdir. Xoş gördük Arzu xanım. Sağ olun. Necəsiz? Təşəkkür edirəm, yaxşıyam. Siz necəsiz? Yaxşı olasınız. Və bu günlərin bizə nə təqdim eləyəcək Arzu xanım? İstəyirəm ki, sizə də deyək, hörmətli tamaşaçılar, olur ki, diqqətiniz bizdə olsun. Buyurun. Deməli, bu günlər bizdə olacaq Sezar salatı, ət salatı, yaşıl qaroxlu suxarili salat. Bir də toyuq salatımız. Aha, dörd cür salatımız olacaq. Arzu xanım bilir ki, mən Sezar salatını çox sevirəm. Ona görə də çalışır ki, ara sıra hazırlasın Sezar salatına. Və hörmətli tamaşaçılar, siz də evdə hazırlayın. Nəinki belə deyək də, tərkibində vitamin varsa, çalışın ki, onlardan istifadə edin. Və ümumiyyətlə, qida rasiyonunuza gündəlik heç olmasa bir dəfə də olsa mütləq salatları daxil edin. Birinci nədən başlayacaq Arzu? Birinci ət salatımızdan başlayacaq. Sezar salatını axırda düzəldəcək, çox asan olduğuna görə. Deməli, ət salatına bizə lazım olacaq turşu xiyar, xırda turşu xiyarlar, suxari, qara suxarilər, bir də ət lazım olacaq. Biraz da pendir. Biraz da pendir lazım olacaq. Adi pendir yoxsa Holland pendir? Holland pendiri. Aha, çox gözəl və hörmətli tamaşaçılar, diqqətiniz bizdə olsun. Həm hazırlanan, belə deyək ki, salatlara diqqətinizi ayırın, həm də mən sizin üçün bugünkü mövzumuzu xatırlatmaq istəyirəm. Adətən... Tez-tez işlətdiyimiz bir ifadə var ki, qonşu-qonşu olsa, kör qızım ərə gedər. Ümumiyyətlə, qonşuların qonşu olmağından danışacaq. Bugün qonşulardan danışacaq. Əgər sizin də münasibətiniz varsa, fikriniz varsa, o zaman 510-38-06 sayılı telefonumuza mütləq zəng vurun. Biz sizin fikrinizi eşitməyə hər zaman olduğu kimi bugün də hazırıq. Və hörmətli tamaşaçılar, çox gözəl bir müğənni qonağımız var bugün. Bilirəm ki, bu aralarda klip çəkilişləri həyata keçir. Belə fürsət düşdüyü üçün bu barədə də ondan sual soruşacaq və mən böyük məmuniyyətlə gözəl musiqisi ilə bura İzzət Bağırovu dəvət eləmək istəyirəm. Eşidək musiqisini, sonra söhbətinizə başlayaq. Mənim dərdim böyük dastan, oxu dərmanım ol, ey dost. Canım yarə, günüm qarə, sökülmüş damım ol, ey dost. Mənim dərdim böyük dastan, oxu dərmanım ol, ey dost. Canım yarə, günüm qarə, sökülmüş damım ol, ey dost. Səbuhim ol salıb yadə, qanımdan dolu alıb adə, desəm nəğmələ oxu bir də, ahım əfqanım ol, ey dost. Səbuhim ol salıb yadə, qanımdan dolu alıb adə, desəm nəğmələ oxu bir də, ahım əfqanım ol, ey dost. Kəmər bəstə, nə əmr etsən gözüm üstə, nigarımsan canım istə, qulam sultanım ol, ey dost. Önündə mən kəmər bəstə, nə əmr etsən gözüm üstə, nigarımsan canım istə, qulam sultanım ol, ey dost. Səbuhim ol salıb yadə, qanımdan dolu alıb adə, desəm nəğmə oxu bir də, ahım əfqanım ol, ey dost. Səbuhim ol salıb yadə, qanımdan dolu alıb adə,
desem nağme oxu bir de ahım efkanım ol ey dost. Sabuhim ol salıb yada qalınla dolu alıbada desem nağme oxu bir de ahım efkanım ol ey dost. Təşəkkür edirik. Xoş gəlmisiniz bir də. Çox sağ olun. Siz necəsiniz? Yaxşı olasınız. Sizin ifanızı eşidəndən sonra lap yaxşı oldu. Qısaca desək, dost hər şey olmalıdır. Hər şeyimiz olmalıdır. Bəli, bəli. Dost, bu dünənləri elə bu mahnının klipi çəkildi inşallah. Dünən bütün günü çəkilişdə olduq. Ey dost mahnısına. Bu sözləri bizim dahi Nizami Gəncəviyə aiddir. Musiqisi mənim bir dostum var. Səfər qardaşımız gəncdir. 22 yaşı var. Çox potensiallı bir maşallah bəstəkardır. Gözəl mahnılar bəstəliyir. Bunun da bəstəkarı odur. Və qərara gəldi ki, buna klip çəkir. Çünki sevgi mövzusu deyil. Son zamanlar demək olar ki, bu neçə illər ərzində əsasən ancaq sevgi mövzusu daha çox yer tutur. Mənim məsəl üçün repertuarımda bir vaxtlar yaraman yarmağınası sevgi mövzusu deyildi deyə daha çox bəli, sevildi, qarşılandı. Ümumiyyətlə, bugün qeyri-adi mövzular olanda, yəni sevgidən kənar mövzular olanda, mən fikir verirəm, daha çox hayküyə səbəb olur, daha çox partlayır, yaxşı tutur, yəni qəbul olunur. Nəinki sevgi mövzusunda olan. Çünki sevgi mövzusunda bütün ölkələr hamısı sevgi mövzusunda çəkir də. Mən bu mahnıya böyle ümid bəsləyirəm, inanıram ki, inşallah. Yaxşı olacaq, bəli. Nə qədər eyni sözdən, eyni mövzudan danışmaq olar ki, yenə də sizin sözünüzə qüvvət, insan fərqli fikir istəyir, əyləş, izzət zəhmət olmasa və mən bir daha istəyirəm ki, qısaca olaraq bugünkü mövzumuzu sizin nəzərinizə çatdırım. Hörmətli tamaşaçılarımız deyirlər ki, qonşu-qonşu olsa, kör qızım ərə gedər. Bu, hardasa ümumi deyildi, amma qonşu yaxşı olanda təbii ki, təkcə kör qızı ərə vermək deyil. Elə bilirsən ki, ən yaxın insanın, ən yaxın dostun sənin belə deyə, ya qapı qonşundur, ya eyni blokda yaşayırsınız. Neyse ki, qonşuların yaxşı olması əsas şərtlərdən biri de. Bizim tamaşaçımız var telefon xəttində. Görək o, öz qonşusu haqqında nələr söyləyəcək. Hər vaxtınız xeyir olsun. Alo, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Kiminlə danışırıq? Mən sizi və qonağınız İzzət müəllimi salamlayıram. Bu gözəl mövzuya görə də təşəkkür edirəm. Kimlə danışırıq? Çiçəkdir, sizi narahat edir. Buyurun, Çiçək xanım, buyurun. Aha. Mən belə bir fikir söyləyim. Bax, biz iki il bundan öncə, mən belə deyilir, sevdiyim məsələlərdən bildi ki, yaxın qonşudansa, uzaq qohumdansa yaxın qonşu yaxşıdır. Bax, bizim iki il bundan öncə həm qardaşım aləyatı qurdu, bütün subaylar üçün olsun, həm bacım. Qardaşımın toyunda iştirak edə bilməmişdilər, amma bacımın toyunda biraz hüzurlu idi, biz çox yaxşı iştirak edə bilmədi. Amma inanın, bizdən çox balı heç qız adamın ancaq qonşular iştirak elədi, nə qohumdan. Yəni, qonşu insana daha yaxşıdır və qonşumuzun iştirak etdiyi toy bizə qohumdan hələ də dillər əzbərdir və o toy daha maraqlıdır. Yəni, bu çox gözəl bir məsəldir. Çox sağ olun, təşəkkür edirəm Çiçək xanımı zəng vurduğunuza görə və təbii ki, insanlar fərqli olduğu kimi qonşular da fərqlidir. Hərənin bir cür münasibəti var qonşusuna, hərənin bir cür baxışı var. Amma hər halda bizim tamaşaçılarımız çox olduğuna görə, ona görə də hər kəsin fikri bizim üçün maraqlıdır. İnşallah verilişimiz gedən ərəfələrdə çalışacaq ki, bir neçə tamaşaçı ilə canlı efirdə əlaqə saxlayaq və fikirlərini eşidək böyük məmuniyyətlə. Və hörmətli tamaşaçılar, mən sizə istəyirəm ki, bu arada qısaca olaraq ASİS şirkəti haqqında məlumat verim. Beynəlxalq trening mərkəzi olan Kavkasus Gürcüstanda Ali Dövlət Universitetlərində bizim abituriyentlərin hər birini təhsil almağa dəvət edir. Beləliklə, hörmətli bizim abituriyentlərimiz, əgər siz harda təhsil alım, necə oxuyum deyə fikirləşirsinizsə, o zaman ən gözəl seçimi Gürcüstanın istənilən universitetini seçə bilərsiniz və əlaqə nömrələrini görürsə əlaqə saxlayacaqsınız. Nəzərinizə çatdırım ki, siz orada Azərbaycan və Rus dilində istədiyiniz
istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. Və onu da qeyd edeyim ki, orada sizə təqdim olunacaq diplomla dünyanın 30-dan çox ölkəsində, eləcə də Azərbaycan Respublikası da çox rahat bir şəkildə işlə təmin olunacaqsınız. Çünki diplomlar bir çox ölkələrdə tanınır və mən istəyirəm ki, bu arada Arzu xanım birinci salatımız haqqında bir də məlumat verək tamaşaçılarımıza, sonra keçək ikinciyə. Deməli, bu ət salatımızdır. Bunun tərkibində suxarilər, qurdulmuş çiriklər, holland pendiri, mal əti, soyutulmuş mal əti, bir də turşu xiyardan ən çox ibarətdir. Duzdan istifadə olunmur. Sadəcə suxarilər alt qatına vurulur, mayonez sürtülür, mal əti doğranılır, bir də turşu xiyar uzun doğranılır. Holland pendiri sürkəzdən keçirilib qatılır və qat-qat düzüldüyücə arasına mayonez sürtülür. Bax, böylece üzerine de peynir vurulur. Vurulur ve artık bizim salatımız birinci hazırdır, bəli. İkinci salatımız bizde olacak toyuq salatı. Toyuq salatına burada daxildir. Deməli, bir ədəd kartof, bir ədəd təzə kök, bir ədəd qaynadılmış kök, bir ədəd yumurta, toyuq əti, təzə xiyar. Bu da beləcə. Birinci salatımızın içərisində nəyə görə duz vurmadıq? Duzluq yer olduğuna görə. Çünki duzluq yerlə peynir duzlu olduğuna görə. Bir də suxarilər özü duzludur. Ondan ötəri. Ona görə. İstəsələr evdə də hazırlaya bilərlər suxarilər Arzu xanım, yoxsa alınma suxarilərdən olmalıdır? Hazırlaya da bilərlər, bəli. Hazırlaya da bilərlər, biraz duz əlavə edə bilərlər. Satılan ədviyyatlardan üzərinə əlavə edib, su çilənib, sobada qurda da bilərlər. Bax, belə hörmətli tamaşaçılar, kimsə hazırını almaq istəmirsə, Arzu xanım söylədi ki, hazır ədviyyatlar da satılır. Yəqin ki, onlar qarşı formada olur, hə, Arzu xanım, ədviyyatlar. Bax, beləcə, özünüz də qəşəng, belə ümumiyyətlə, körpə uşaqlı analar var. Hansı ki, indi körpə uşaq deyəndə, təbii ki, o suxarini yiyə biləcək yaşlı olan uşaqdan gedir söhbət. Ona görə də bir çox analar var ki, evdə hazırlayırlar suxariləri. Və hörmətli tamaşaçılarımız, diqqətiniz bizdə olsun. Bir daha nəzərinizə çatdırım ki, bugün biz bu mövzunu çək-çövür eləyirik. Qonşu-qonşu olsa, kör qız ərə gedə bilərmi? Təbii ki, siz 510-38-06 sali telefonumuza mütləq zəng vurun. Və istəyirəm ki, izlədin. Kör qızın ərə getməyindən yox, amma ki, qonşuların necə qonşu olmağından danışaq səylə. Yaxşı misaldır, yox. Həqiqətən, yəni, ataların bir çox misalları həqiqətən yerinə düşür. Bir çox misallar da yerinə düşməsə də, bu yerinə düşür. Qonşu olsa, kör qızın ərə gedə. Bir dənə misal var, dişin ağrıyır, çək qutar, qonşun püstü kök qutar. Həqiqət var bu misallarda. Yəni ki, diş ağrısından qonşunun püst olmasını görəcə uyğunlaşdırırlar. İnsan dişi dəhşətdə ağrıyanda gəlib çəkir, qutarır, canını qutarır. Yəni qonşun da püstisə, köç o binadan gedib başqa biri deyə yaşa. Amma bir dənə şey var ki, o binadan köçüb başqa biri deyə gəlib yaşayacaqsansa, orada da qonşuların var. Və çalışmaq lazımdır ki, qonşularla ünsiyyət qurmaq lazımdır. Mənim binamda çoxlu qonşular yaşayır və 80%-dən də razıyam. 80-85%-dən də razıyam. Yaxşı qonşularım var. Hamısı çox ali savadlı insanlardır, çoxlu mədəni insanlardır, çoxlu belə ali canabdılar və çox hörmətlə yanaşırlar. Mənə yaşlarından asılı olmayaraq hər zaman görürəm, istir liftdə, istir blokdan çıxanda, küçədə, bayırda. Ümumiyyətlə, qonşularım mənə heç kim adımla çağırmır, hamısı mənə hacı deyil. Mən, yəni ki, çox belə yüksək səviyyədə hörmət saxlayırıq bir-birinə. Ümumiyyətlə, həyətimizdə çox gözəl bir abı-hava var. Təbii ki, pis olmayan yer yoxdur. Hər yerində özünün bir dənə nəyisə olur. Təbii ki, indi mən var aralarında görsən, 1-2-3 nəfər var ki, onlar deyəqin ki, qonşularım əgə baxırsa bilərlər söhbətlər kimdən gedir. Amma yenə də ümumiyyətlə, belə bir şey var, deyək ki, əgər pis bir insan axtarır, dostluqda bir pis insan bir şey axtarırsansa heç vaxt insan dostu ola bilməz. Bu, hər cəhətdən hamıya şamildir. Yəni, pis qonşu da axtarsan, gəl onda gedə düzənlikdə, səhralıqda gedə bir yerdə bir dənə özü bu balaca bir daxma tikib orada yaşayasan, gec kimi görməyəsən, tərki dünya olasan. Amma yenə də ona baxmayaraq, insanın özündən çox şanslıdır. İnsanın mehribancılığı, insanın özünün ünsiyyəti, gələ elə bir ünsiyyət yaradasan ki, onlarla dil tapıb bir yanaşma olsun. Əsas insanı özünə anasın. Çünki ən azından gündə bir dəfə görürsən, bəli, ən azından. Arası gedəndə də gələndə. Başaq, sən mən. Sadəcə çox üzr istəyirəm. Buyurun, buyurun. Ondan sonra davam edəcək. Reklamlardan sonra bərabərliyimiz davam edəcək.
ali məktəblərə qəbul olmaq istəyən abituriyentlərin nəzərinə. Beynəlxalq Treyning Mərkəzi Qavqasus abituriyentləri Gürcüstanın dövlət statuslu universitetlərində Azərbaycan və Rus dilində ali təhsil almağa dəvət edir. Verilən diplomlar dünyanın 30-dan çox ölkəsi və eləcə də Azərbaycan Respublikasının Təhsil Nazirliyi tərəfindən tanınır. Tələsin, yerlər məhduddur. Buyurun vana müraciət edin. Yasamal rayonu, Şərifzadə küçəsi 1, 3137-ci məhəllə. ATV kanalı ilə üzbəüz. İnan gülüm bilməmişəm Qapıya məktub qoymusan İnan gəlib görməmişəm Deyirlər gəlib sormusan İnan gülüm bilməmişəm Qapıya məktub qoymusan And içirəm görməmişəm Görəsən nədən bizə qismət olmayır görüşə Axı biz bir-birinə əhdi peyman eyləmişik Nəymiş günahımız qismət olmayır barışa Axı biz bu dünyada görən kimə neyləmişik? Ah, gülüm neyləmişik? Axı kimə neyləmişik? Biz görən neyləmişik? Axı kimə neyləmişik? Ah, yarın neyləmişik? Axı kimə neyləmişik? Vay, vay, vay neyləmişik? Axı kimə neyləmişik? Qismət olmayır görüşək Axı biz bir-birinə əhd-i peyman eyləmişik Nəymiş günahımız qismət olmayır barışaq Axı biz bu dünyada görən kimə neyləmişik Ah, gülüm neyləmişik Axı kimə neyləmişik Biz görən neyləmişik Axı kimə neyləmişik Ah, yarın neyləmişik Axı kimə neyləmişik Vay, vay Ah kimə neyləmişik
Təşəkkür edirəm. Burada vay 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 xüsusi belə deyək mahnıya gözəlliyi verib. Hörmətli tamaşaçılar, siz 513-8-06 saylı telefonumuzla əlaqə saxlaya bilərsiniz. Daha doğrusu telefona zəng vurub bizimlə əlaqə saxlaya bilərsiniz. Qonşu olsa kör qızım ərə gedər mövzusuna münasibətinizi bilmək maraqlı olardı bizim üçün. Və istəyirəm ki, Arzu xanım bir daha ikinci salatımızın tərkib haqqında zəhmət olmasa məlumat verək. Deməli, ikinci salatımız toyuq salatıdır. Tərkibində təzə kök, qaynadılmış kök, bir ədəd kartof, bir ədəd yumurta, toyuq filesi, bir də təzə xiyar istifadə etdik, bir də mayonezdən. İstifadə elədik. Bəli, mayonez çox az istifadə olunur. Sadəcə yumşaqlıqdan ötürü istifadə edirik. Yəni belə? Bəli, arasıra uzor vurulur. Yəni, klok vasitəsilə necə, belə deyək də, əlavə oluna bilərsə, o cür əlavə elədi. Yəni ki, sıx eləmədi və qaşıqları yaymadıq. Əsas məsələ yüngül-yüngül. Sürgəcdən keçirilir, səpilir üzərinə sadəcə elə oldu. Aha, çox gözəl. Və bizim üçüncü salatımız. Bizim yaşıl qarıq, yaşıl noxud salatıdır. Bunun üçün də turşu xiyar, toyuq əti, yaşıl qarıq, yumurta, kök, kartof istifadə edəcək. Aha, deməli, yaşıl noxud, yumurta... Kök, bir də pomidorun qabığı. Pomidorun qabıqlı hissəsi. Qabıqlı hissəsi, bəli, istifadə olunacaq. Buna da yəqin ki, əlavə eləməyəcək duz, yoxsa əlavə eləyəcək acı? Yox, buna duz əlavə eləmişik. Ona əlavə eləmişik, birinci salat eləməmişik. Bəli, birinci salat eləməmişik. Buna biraz əlavə edəcək. Bu sadəcə doğranılacaq. Öbürlər sürgəcdən keçirilirsə, bu doğranacaq. Kubik şəklində doğranılır. Lap yaxşı və istəyirəm ki, Arzu xanım elə işinizi görə-görə bizim bugünkü mövzumuza siz də münasibət bildirəsiniz. Qonşulardan danışaq bir az. Mən qonşularımdan çox razıyam. Buradan hamısını salamlayıram. İstəyir, harada yaşasam da çox gözəl qonşularım olub. Bilirəm, indi baxırlar da. Hamısını salamlayıram buradan. Düzdür, birinci hər kəsin necə deyirlər, dadına qonşu çatır. Bizdə də həmişə elə olub. Birinci, harayına qonşu yedir. Harayına, bəli, qonşu çatır. Hələ, ona görə ki, qonşular yaxşı qonşudur. Amma pis qonşu olsa, valla, o da düşüb yansan da orada, heç gəlib qapını açmaz ki, görək nə baş verir. Tamaşaçımız var telefon xəttində, qəbul eləyək və fikirlərini eşidək. Alo, hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr olsun. Xanım, necəsiniz? Təşəkkür eləyirəm. Siz necəsiniz? Şükür Allaha, yaxşı. Yaxşı olun. Kiminlə danışırıq? Ülkər xanımla. Aha, buyurun, Ülkər xanım, eşidək fikrinizi. Mənim fikrim budur ki, xanım, yaxşı qonşu, yəqin ki, pis qohumuna və yaxın qohumuna daha da yaxşıdır. Sizin qonşularınız necədir? Ya, normaldırlar, amma çox get-gəlimiz yoxdur, amma yaxşıdırlar. Aha, Bakıda yaşayırsınız siz, yoxsa? Bəli, Mərdəkəndə. Aha, yəqin ki, həyət evidir də orada sizin eviniz? Bəli, həyət evidir. Aha, amma neysə ki, bir deyə bilməyəm, xeyir iş olanda, Allah göstərməsin, bir belə deyək də, neysə bir yaz filan düşəndə, Allah bütün evlərdən uzaq eləsin, amma ki, yəni bu həyatdır, yaranmışıqsa dünyadan gedəcəyik təbii ki. Bax, elə olanda birinci olaraq, belə deyək, qonşuları çağırırsınız, bir qapı qonşu, yaxın qonşu olanlar var da həyat evində yaşamağına baxmayaraq. Yoxsa tez, bilmirəm, yaxın qohumunuz kimdirsə ona zəng vurursa, amma tam səmimi istəyirəm fikirlərinizi. Burada hamı bir-birindən qohumdur. Amma yəqin ki, yaxın üzbəz qonşu gələr də yaxını. Çox sağ olun, təşəkkür eləyirəm mən zəng elədiyinizə görə. Təşəkkür eləyirəm. Doğrudan da qonşu-qonşu olanda, ümumiyyətlə, yenə edirəm də, təkcə kör quza ərə vermək yox. Ümumiyyətlə, nə qədər ki, problemim var, nə qədər ki, çatışmazlığım var, inan ki, onu qonşulardan həll eləyə bilirsən. Bir də görsən, Arzu xanım, indi bilmirəm də, sizdə olar olmaz. Bir də görsən ki, evdə nəsə hazırlamaq istəyirsən, əlini atırsan ki, məsələn deyək də, vay, kartof qutardı. Neynəmək lazımdır, tez gedib qonşun qapsın deyirsən. İki dənə kartof ver, birazdan düşü balıq verəcəm sənə. Yox, əvvəllər idi. İndi hansı qapıyı açırsan, marketli, balaca bir magazindir. Yəni, doğrudan da, bax, onda, amma deyim ki, qonşular daha sıx idi. Bax, get-gəlləri də daha çox idi, bir-birlərinə münasibətləri də, istilikləri də daha çox idi. Düzdür, düzdür. Aha, buyurun. Şirniyyat dükanları yox idi çox. Var idi, çox az idi.
İndi maşallah her binanın altında, her ne bileyim şirniyat mağazaları var, ne bileyim de atların çekmesine reklam olmasın. Yani çok da, hattan artık çok da. Ama evveller ben özüm yani Bakı kendinde büyümüşüm. Bayağı da Ülker Hanım merdekanından zeyn vurmuştu. Çok güzel bir iki tane söz dedi. Bu yığışırdı bütün komşular. Hamısı beraber bu Novruz bayramı ərəfəsində. Hala karşıdan gelenlerle bayramları da təbrik edirəm. Novruz bayramı ərəfəsində görürsən yığışırlar 10 gün, 15 gün qabağcıdan martın 20-sinə qədər. Hamı, bütün qonşular bir-birləri üçün hər gün gündə biri üçün bir şey bişirirdilər. Bir gün məsəl üçün bu qonşunun şəkərbura paxlavasını bişirirdilər. Bir gün öbürsünü hamısı yığışırdı. Bir də görürsən ki, mənim gözümlə gördüyüm şahid olmuşam. Gördüm ki, qonşular hamısı da özü də Bakıda kənddə bir-birinə qonşular hamısı bir-birinə qapıları bir-birinə həyətini açılırdı. Yığışırlar 12, 15 arvad, 16, 17 arvad, hamısı bərabər, hamısının qabında xəmir, nə bilim filan, beş məkan düzəldi. Dedilər. Uşaqlar da onların gözlərinin qabında oynayırdı. Oradan pişə-pişə də isti-isti oradan yirdilər, çay içirdilər. Elə axşamacan görürsən bir 10 gün bir nəfərin həyətində yığışırdılar hamısı. Qonşuluq bax budur, mehribançılıq belədir. İndi maşallah hamı kim almaq istəyir, şirniyyat indi heç kim evində daha. Ona görə də bayramlarında tadı tuzu qalmayıb. Gedir mağazindən alır, gedir 30-40 manat, 50 manat xərç çəkir. Mağazindən alır hamısı karupkaları, pakovkaları gətirib gəl evə. Açır düzü süfrəyə və salam şirk tamam, bu da bitti, qutardı. Amma o misal ki var, deyir ki, qonşum qonşumuzu, kör qızım ərə gedə, o elə belə deyilməyib. Bu yani sınanmış bir fakturadır. Çünkü həqiqətən də bir kızı əvvəllər birindən istəndi gəlib onun qonşularından soruşurdular, maraqlanırdılar. Əgər o qonşu o kızı tərifləyirdisə, o kızı tez də ərə vermək hasan olurdu. Amma o qonşu kızın haqqında pis söz danışdı, desədi ki, yox, bə tənbəldir, yaxşı qızdır, filandır, beş mekandır. Və sənin o elçi düşəndə elə də fırlanıb çıxıb gedirdi. Ona görə o misal da yaranıb ki, yaxşı qonşu-qonşu olsa kör qızım ərə gedər. Bəli, kör qızım ərə gedər. Qısaca xatırladım ki, hörmətli tamaşaçılar, bizim verilişimizin sponsoru ICC şirkətidir. Beynəlxalq trening mərkəzi olan Kavkasız Azərbaycanlı abituriyentləri Gürcüstan Dövlət Universitetlərində təhsil almağa dəvət edir. Əlaqə nömrələrini görürsüz. Yerlər məhduddur, hörmətli tamaşaçılar. Nəzərinizə çatdırım ki, orada siz istədiyiniz ixtisas üzrə Azərbaycan və rus dillərindən hər hansısa birini seçə bilərsiniz. Ona görə də mütləq əlaqə saxlayın və reklamlara keçid almaq vaxtıdır, yoxsa sürətimiz var, onu izləməliyik. Aha, qısaca bir vaxtımız var, o zaman onda mən istəyirəm ki, Arzu xanımdan soruşum, İzzət çox gözəl bir məqama toxundu. Mən istəyirdim ki, bu reklam fasiləsindən sonra ona da toxunaq ki, o qonşu-qonşu olsa kör qızım ərə gedər məsələsinə. Ona görə də istəyirəm ki, siz danışasınız görə belə bir, ümumiyyətlə, belə deyək də, bir elçilik sizin də başınıza gəlib ki, gəlib sizdən kimizə bir qonşunun qızını xəbər alıblar. Hə, olub. Burada Bakıda məhəllədə yaşayanda gəlib soruşdular məndən ki, o qız necə adamdır? Düzdür, belə yaxşı adam deyildi. Amma mən o qədər təriflədim, təriflədim. Axı dedi ki, yox, dayalası olmadıq. Deməli, yaxşı deyil ki, almadıq. Bəs niyə sizi tərifləməyə bizə baxmayaraq almadılar? Nəsə soruşma kimdirsə, onu ya bir qurmuşdu ki, məndən soruşsun ki, görüm nədir, nədir, nəsədir. Amma siz öz insanlığınızı elədiniz. Mən öz insanlığımı göstərdim. Və mən çox özür istəyirəm. Reklamları keçid alaq, ondan sonra danışacaq. Amma keçid almamışdan öncə bizim çox maraqlı bir sujetimiz var, hörmətli tamaşaçılarımız. Qan təzyiqini stabil saxlayan aparatla bağlı artıq bir neçə gündür biz sujeti təqdim edirik və çox böyük insanlar tərəfindən marağa səbəb olub. Ona görə də sizin də qan təzyiqiniz, belə deyək də, dayandığınız yerdə qalxırsa, sizə narahatçılıq verirsə, o zaman dərmanlara yox deyin və bizim sizə təqdim edəcəyimiz aparatdan mütləq alın, istifadə edin. Təzyiq xəstəliyindən əziyyət çəkənlər üçün böyük yenilik. Doktor Nuri Həqsevər təzyiq xəstəliyindən azad olmanın dərmansız yolunu anlatır. Tansiyon hastalığına ilaçsız, ağrısız, ameliyatsız yepyeni bir tedavi yöntemi daha geldi. Alternatif bir tedavi yöntemi daha geldi. Evet, seçeneklerimiz zenginleşti. Yani özeti, ben ilaç kullanmak istemiyorum, buyur seçenek var. Ben ilacı kullanmak istiyorum, kullanıyorum ama etkisiz kaldı ilaç, buyur bir seçenek. Ya da ben ilacı kullanıyorum ama yan etkisi nedeniyle kullanamıyorum, buyur bir seçenek. Ve bu cihazın bir avantajı da var. Yani ya ilaç ya cihaz değil. İlaç ve cihaz beraber kullanılabiliyor. Aynı anda kullanabiliyor. Dolayısıyla bu cihazın bir artısı daha var. İlacı kullanan bir kişi dahi bu cihazı kullanabilir ve zaman içinde onu doktoruyla konuşarak karar verir. Belki bir süre sonra bu cihazı kullandığı için ilaç kullanmasına bile gerek kalmayabilir. Onu şu an kesin söylemiyorum ama
Zaten o yapılan kontrollerde gidecektir. Hasta 4 ilaç mı kullanıyor? Diyecek ki doktor ilacın bir tanesini keselim. Bakacak tansiyon yükselmiyor. Belli zaman aralıkları. Öyle yapacak. Düzenini İlacın dozunu azaltacak. Belki 1-2 yıl sonra diyecek ki artık sana hiç ilaç kullanmayalım. Yani belki bu bir durum bile olabilir. Dolayısıyla cihaz hem ilacı alternatif olarak kullanılabiliyor, hem ilaçla beraber kullanılabiliyor. Hatta bir süre sonra ilaçsız dahi kullanılabiliyor. Sevgili izleyiciler, bugünkü konuğumuz doçent doktor Nuri Haksever. Bugün bize tansiyon hastalığının tedavisini anlattı. Ancak bu tedavi yöntemi çok yeni bir tedavi. İlaç kullanmadan, ameliyat olmadan çok rahat bir şekilde tansiyon hastalığından kurtulabileceksiniz. Eğer sizin de merak ettiğiniz konu varsa, tansiyon hastalığı ile ilgili merak ettiklerinizi aşağıda verdiğimiz telefon numarasından doktorunuzu arayarak öğrenebilirsiniz. Hocam, programımıza katıldığınız için ve bize verdiğiniz bilgiler için çok teşekkür ederim. Rica ederim, ben teşekkür ederim. Tezlik hastalığından eziyet çekenler için büyük yenilik. Doktor Nuri Haksever, tezlik hastalığından azad olmanın dermansız yolunu anlatır. Bərabərliyimiz davam edir. Hörmətli tamaşaçılar, qonşu qonşu olsa kör qızım ərə gedər. Bizim bugünkü mövzumuzdur. Siz də 510-38-06 saylı telefon nömrəsi vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Və İzzət, bayaq sözü kəstim, ona görə istəyirəm ki, davamını eləyəsin. Mən çox təriflədim onu. Valla, ümumiyyətlə, Allahdan belə bir kəlam var ki, deyir, heç kimin ayıbını açma ginan ki, mən də axirətdə sənin ayıblarını örtbastırayım, açmayayım. Bu çox gözəl bir fikirdir. Amma biliriksə konkret, dəqiq biliriksə, məsələn, bu insan yaxşı insan deyil, ən rahat yolu onu nə deyil, mən onu tanımıram. Ən rahat yolu odur ki, deyəsən ki, mən tanımıram, münasibətim yoxdur, bilmirəm. Çünki yalandan da tərifləmək olmazdı. Bax görsən onlar biliblər Arzu xanım. Onlar sizdən qabaq kimdənsə öyrəniblər. Sonra gəliblər sizin yavuza. Amma yenə də həqiqətdir bu. Həqiqətən.